verilişin sponsorları, Sosnay İstehsal Toptan Satış Qapalı Səhmdar Cəmiyyəti, Digital Home və Yovşan Klinikası. Thank you.
vaxtınız xeyir olsun, dəyərli tamaşaçılar. Bəli, Respublikamızın xalq artisti, dəyərli, görkəmli sənətkarımız, müasir Azərbaycan estradasının banisi, bəli, eyni zamanda da mən sizi təbrik etmək istəyirəm. Hə, hansı ki, elə dünən təltif olundu. O medal, ay, 7-sində. May ayının 7-sində. Mədəniyyət Nazirliyi tərəfindən çox belə bütün o təltif olan sənət adamların hamısını təbrik edirəm. Yəni, nazir, Mədəniyyət Naziri təqdim elədi. Ulu Öndərin 101-inə əlaqədar olaraq Heydər Əliyev medali ilə təltif elədi. Bəli, bugün bütün Azərbaycan, bütün Azərbaycanlılar, bəli. Prezidentimizə, cənab prezidentimizə təşəkkürlər və bütün Azərbaycan bugün Ulu Öndər, müasir Azərbaycanımızın memarı olan Heydər Əliyevin 101 illiyini böyük təntənə ilə qeyd edir və bayramımız mübarək olsun söyləyəcəyik. Təbii ki, bütün Azərbaycanlılar kimi mən sizi bir daha təbrik edirəm və hər dəfə söyləyirəm ki, Niyaməddin Musayev gələndə siz yadınızdadırsa, mən ötən dəfə siz gələndə də bundan öncə gəlişlərinizdə də öncə şərəf verirsiniz, bu başqa məsələdir. Amma ən əsas məsələ odur ki, hər bir aparıcının yanında dayanırsınızsa, bu bir tarixdir. Bir tarixi yazırsınız və bugün də mən Mikail Güləddinoğlu üçün bir tarix yazılır. Niyaməddin Musayevin, görkəmli sənətkarın mənlə bərabər eyni səhnədə dayanması. Çox sağ ol, Mikail. Əsas odur ki, sizlər bizi dəvət edirsiniz. Bir daha xalqa göstərirsiniz. O dəvətsən görə təşəkkür edirəm. O bizim borcumuzdur. Oğlum Nəğmənin də sözləri xalqımızın gözəl şairi Yusif Nəğməkarındır. Və 1995-ci ildə yazılıb bu mahnı, elədir mi? Bəli, bəli. Və uzun bir tarixi də var. Buyurun, əyləşin, mən rica edirəm, əyləşin. Və bizim digər qonaqlarımız da var ki, biz ilk dəfədir, Anar, verilişdə görüşürük. Fövqəladə Hallar Nazirliyi Akademiyasının hərbi orkestrinin solisti, vokalist, eyni zamanda da bir çox vətənpərvər mahnıların müəllifi kimi də Anar ilhamlı tanınır. Anar, xoş gəlmişsən, əzizim. Səfa gətirmişsən. Çox sağ olun, minnətdaram. Salamlayıram sizləri və efir qarşısında bizi izləyən bütün dəyərli izləyicilərimizin günü uğurlu olsun. Və sağ olun bu gözəl gündə, belə gözəl, özəl gündə dəvət etmişsiniz bizləri. Və çox hörmətli Niyaməddin müəllimlə bahəm. Mən fürsətdən istifadə edirəm, Niyaməddin müəllim. Sizləri təbrik edirəm bu gözəl mükafat münasibəti ilə və mükafatlandıran bütün sənət adamlarını təbrik edirəm. Allah Teala Ulu Öndərimizə rəhmət eləsin. Amin. Bugün onun doğum gündür, 101-ci il dönümü və qürur duyuruq ki, belə gündə burada iştirak edirik. Təbii ki, Ulu Öndərin ən böyük arzularından biri, birincisi bizim Qarabağ torpağının işğaldan azad olması idi. O həmişə qeyd edərdi ki, Şuşasız Azərbaycanı görmək mümkün deyil. Şuşasız Azərbaycan olmaz və şükürlər olsun Xudaya ki, bugün bizim bayrağımız Şuşada dalğalanır, Xankəndində dalğalanır, Qarabağda dalğalanır və Cənab Ali Başkomandanımız Ulu Öndər siyasətinin layiqli davamçısı ata vəziyyətini yerinə yetirdi və müzəffər Ali Başkomandanımıza təşəkkürümüzü bildiririk. Ordumuz var olsun, əsgərlərimiz. Şanlı ordumuz. Şanlı ordumuz, zabitlərimiz və təbii ki, Allah Teala bütün şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə ulu yardımdan şəfalar diləyirik. 30 ildən sonra haqq ədalət öz yerini tapdı. Məkanı cənnət olsun Ulu Öndərin. Amin, amin. Müasir Azərbaycanımızın qurucusu, ordumuzun qurucusu. Bəli. Və çox dəyərli dostum bugün dəvətlidir, dəvətimi qəbul elədi, gəldi. Təşəkkürlər. Mən Nurlan Namazovu hər dəfə təqdim eləyəndə söyləyirəm ki, gənc olmasına baxmayaraq, bugün, belə deyək, Azərbaycan səhnəsinin incilərindən sayılır. Eyni zamanda da Azərbaycanımızı tərənnüm edən bizim sənətçilərimizdəndir. Nurlan, xoş gəlmişsən, səfa gətirmişsən. Mən mikrofonu təqdim eləyəcəm Nurlana. Nurlanla bura gələndə belə biraz həyəcanlandıq, tıxaca düşmüşdük, amma gəlib zamanında çatdıq. Nurlan, xoş gəlmişsən. Çox sağ ol, Mikail, mənim dəyərli qardaşım. Bizi izləyən dəyərli tamaşaçıları salamlayıram. Dəyərli sənət dostum, onlar bütün gözəl sözləri dedi, mən də qoşuram bu sözlərə. Hörmətli Niyaməddin müəllim, mən sizi ürəkdən təbrik edirəm. Nə xoş bizə ki, sizinlə birlikdəyik bu günlərim. Bayramımız mübarək olsun inşallah. Bütün Azərbaycanımızın bayramı mübarək olsun. Çox sağ olun, var olun. Dostlar, vaxtımız var, elədir mi? Vaxtımız varsa,
vaxtımız var. Odur ki, mən istəyirəm dəyərli sponsorlar haqqında məlumat verək tamaşaçılarımıza. Daha sonra digər gözəl mahnıları dinləyəcəyik ki, o mahnılardan təbii ki, hər bir ifaçımızın avazı ilə zövq alacaq. İlk olaraq mən istəyirəm xüsusi sponsorumuz olan Saslan şirkətinə dərin təşəkkürlərimi bildirəm. Azərbaycanın yerli brendi də Saslan, laminat, parket, MDF, fanera, pol taxtası istehsalı ilə məşğuldur. Həm Azərbaycan bütün bölgələrinə, həm də xaricə, həm topdan, həm də pərakəndə satış edir. 055-244-3164, 070-353-5327 nömrəsi aktivdir. Əlaqə saxlaya bilərsiniz. Digər bir sponsorumuz da Digital Home-dur ki, bəli, mən hər dəfə söyləyirəm, Digital Home-un Azərbaycanımızın bölgələrində, müxtəlif bölgələrdə mağazalarının açılışı olur ki, ilk öncə Ağdaşda olduq, daha sonra Şəkidə, uzaqda irəliyən günlərdə digər bölgələrimizdən də sizləri salamlayacaq. Ulduz 33-11 nömrəsi aktivdir. Əlaqə saxlayın, hədiyələrdə təqdim olunacaq mağaza açılışı münasibəti ilə. Digər bir sponsorumuz Yovşan Klinikasıdır ki, Yovşan Klinikası canımızın tam mərkəzində yerləşir. Biləsuvar şəhəri İdər Əliyev prospekti 333 ünvanında yerləşən Yovşan Klinikasında müasir tibb avadanlıqlar var. Eyni zamanda həmin müasir tibb avadanlıqlardan yetərincə məlumatlı olan peşəkar həkimlər var ki, tanınmış terapi Xoşbəxt xanım Ağayeva olmaq şərti ilə bütün tibbi personalı salamlayırıq və ekranda kadrları gördünüz. Yalnız Yovşan Klinikasında ən yüksək səviyyəli Olympus 170 aparatı ilə unikal gastrokolon əməliyyatı, yəni mədə və bağırsağın bütün şübhələrində zondla baxmaqdır ki, bu texnikada var. Həkimimiz bunu sizin üçün yaradıb. Həkim gastroenteroloq Rəşad Xamedov uzun illər Türkiyənin Gülhanə Hərbi Tibbi Akademiyasında çalışmış uzman həkimdir ki, qəbuluna yazıla bilərsiniz. Yovşan Sağlam Yaşam 055-558-0809 nömrəsi aktivdə əlaqə saxlayın. Təşəkkürlərimiz bu qədər və söyləyim ki, bir çox, belə deyək də, həm Ağdadaş Ağayev Respublikamızın xalq artisti və digər mən ifasılarının da avazında nəzərdə tutdum həmin ki, mahnı ki var. Nurlan bu yaxınlarda da o mahnını ifa eləyib, xalq heydər deyəcək. Heydər xalq söyləyəcək və həmin mahnını mən rica eləyəcəm ki, bugün sənin ifanda eşidək, amma qısa reklam fasiləmiz var. Reklamlardan dərhal sonra olacaq, amma bir daha vurğulayım ki, öz ürək sözlərinizi həmişə olduğu kimi yaza bilərsiniz. Biz də mütləq şəkildə səsləndirəcəyik ki, bugün bütün Azərbaycanımızda tədbirlərdir və bu tədbirlər də Ulu Öndər, Ümumilli Lider Heydər Əliyevin 101 illik doğum gününə həsr olunub. Bir daha hər bir Azərbaycanlılar bayramımız mübarək olsun və bu bayram havasını istər paytaxtda, istərsə də Azərbaycanın bugün bütün bölgələrində görmək mümkündür. Vaxtımız qaldı mı, yoxsa? Gəlin, belə edək, qısa reklam fasiləsinə ayrılaq və reklamlardan dərhal sonra Nurlan Namazovun söylədiyim həmin mahnısı səslənəcək və bir mahnı da var ki, Zəngəzur mahnınız var sizin. Bilirsiniz ki, o mahnını mən çox sevirəm. Əlamətlər günlərdə siz onu ifa edirsiniz. Mütləq şəkildə bugün həmin mahnını da sizdən rica eləyəcək. Anar dostumuz da ilk dəfə olmasına baxmayaraq, amma mən Anarın belə deyək də o avazını bilirəm. Avazını bəllidir mənə avazı və bugün də sevə-sevə bizim anları dinləyəcəyik, gözəl mahnılardan zövq alacaq. Bir daha bayramımız mübarək olsun. Reklamlardan sonra isə görüşürük.
çəkinir adım. Dosta fəxarət gəlir, gözü kör olur yadım. Azərbaycan deyəndə səni düşünürük biz. Azadlığa inamı xalqa sən bağışla. Təşəkkürlər Nurlan Namazov. Bəli. Nə qədər ki Azərbaycan var, nə qədər ki bu millət var, bu millət, bu xalq Azərbaycan Heydər söyləyəcək və bu mahnının sözlərində səninlədir gələcək. Bəli. O parlaq gələcək bax bu gündür.
bugünə tənzimlənmişdi ki, bugün, bax, Anar çox gözəl söylədi ki, 30 il işğal altında olan torpaqlarımızda bugün böyük qürurla üç rəngli Azərbaycan bayrağı dalğalanır və var olsun müzəffər ali baş komandanımız, var olsun şanlı ordumuz, Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə şəfalar diləyirik və 44 günlük müharibə zamanı da Anar dostumuzdan ilk hərbi marş bəstələndi. Baxmayaraq ki, Anar hər dəfə söyləyəndə, yox, mikrofon var Anarda. Baxmayaraq ki, söyləyəndə deyir ki, mən belə deyək, bəstəkar deyiləm, amma hər halda bəstələrin də var, bir müəllif kimi də sən tanınırsan. O 44 günün müharibə zamanı və bir də Heydər Əliyevə həsr olunan bir mahnın da var sənin. Elədir mi? Çoxdur, vətənpərvər mahnıları çoxdur. 44 günlük müharibədə necə ki, bizim igid əsgərlərimiz ön cəbhədə vuruşurdu və biz sənət adamları özümüzə borc bildik ki, öz sahəmizdə çalışaq. Şairlər gözəl şeirlər yazdılar, bəstəkarlar gözəl nəğmələr bəstələdilər. Hərə öz sahəsində vuruşdu, mübarizə apardı. Bəli, mən də çalışdım. Ulu öndərimizin kəlamları ilə başlayan bizim güclü ordumuz var və biz öz torpaqlarımızı azad etməyə qadirik. Kəlamı ilə başlayan sözləri gözəl şairimiz Bəxtiyar Vahabzadəyə aid olan Vətən üçün doğulduq adlı hərbi marşı yazdım həmin ərəfədə və ardınca bir çox bəstələdim. Və qeyd edirsiniz, düzgün qeyd edirsiniz, mən heç zaman özümü bəstəkar adlandırmamışam. O da mənim musiqi təhsilimdən irəli gəlir. Çünki Üzeyir Hacıbəyov kimi, Qara Qarayev, Fikrət Əmirov kimi dahi bəstəkarlar da bəstəkar adlanırsa, mən düşünürəm ki, bəstəkar tək mahnı yazmamalıdır. Bəstəkar böyük əsərlər, romanslar, operettalar yazmalıdır. O nöqtəyi nəzərdən özümə heç zaman bəstəkar Allah sən can sağlığı versin, Anar. Nə gözəl vurğuladın, Niyamətli mənim. Deməli, deyir ki, mən özümə bəstəkar demirəm də. Yəni, mənim özümdə də belədir. Əgər mən bu günləri, mən poeziyaya yaxın olduğum üçün Ramiz Rövşəni oxuyuramsa, Bəxtiyar Vahabzadəni, Musa Yaqıbı oxuyuramsa, daha klassiklərə gediriksə və İmadəddin Nəsimidən xəbərdaramsa, Məhəmməd Füzulidən, mən necə deyə bilərim ki, mən şeir yazıram? O həvəskar olaraq, amma çox sağ ol, sən artıq, belə deyək də, illər 20 ilə yaxındır, elə deyəmi, səhnədəsən? 20 ilə yaxındır səhnədəsən və ilk olaraq, Anarın avasında mən istəyirəm Heydər Əliyevə həsr olunan bir mahnım var. Həmin mahnını dinləyək. 2023-cü ildə bildiyimiz kimi cənab prezidentimizin fərmanı ilə Ulu Öndər ili. Bəli, 100 illik idi. Bəli, 100 illik elan olmuşdu və mən də həmin ərəfədə Ulu Öndərimizə ithaf etdim həmin nəğməni. Mahnının sözləri Azərbaycan Dövlət Pedagoji Universitetinin müəllimi, gözəl pedaqoğumuz, şairimiz Xankişi Bəxtiyara aiddir. Mahnı Ulu Öndər kimi bir tarixim var adlanır. Sevə-sevə dinləyəcəyik. Buyur, Anar. Dünənim, bugünüm, nurlu sabahım Sönməyən günəşim, ulduzum, ayım Gürur duyuram mən Azərbaycanım Gürur duyuram mən Azərbaycanım Ulu Öndər kimi bir tarixin var Ulu Öndər kimi bir tarixin var Ulu Öndər kimi bir tarixin var Ulu Öndər kimi bir tarixin Ürəyində vətən, dilində vətən Vətənini öz canından çox sevən Milləti ilə, xalqı ilə fəxr edən Ulu Öndər kimi bir tarixin var Milləti ilə,
seninle fəxredir bu el, bu diyar. Səndən ilham alıb olub bəxtiyar. Daim ürəklərdə qalan yadigar. Ulu öndər kimi bir tarixin var. Ulu öndər kimi bir tarixin var. Zirvələrdən güc alan, ürəklərdə, yaddaşlarda yaşayan, könüllərdə silinməyən iz salan, ulu öndər kimi bir tarixin var. Əzizim, təşəkkürlər. Təşəkkürlər. O gözəl avazla bax bu mahnını təqdim etmək, tamaşaçının ürəyinə yol tapmaq, avazına qüvvət demək qalır bizə. Çox sağ olun. Mən dinləyicilər adına bunu söyləyirəm. Təşəkkürlər. İrəliləyən dəqiqələrdə digər mahnılar da səslənəcək ki, amma bizim qulaq yaddaşımızda və hazırda Mikayılla 5 gün proqramında şərəf verib gələn Niyaməddin Musayevin onsuz da belə deyək də silsiləli şəkildə o qədər gözəl mahnıları var ki, Azərbaycan səhnəsinə, Azərbaycan incəsənətinə bəxş edib ki, və bugün mən tam əminəm ki, dünya sənin, dünya mənim deyəndə Niyaməddin Musayev yada düşür və bu bizim qulaq yaddaşımızdadır və gələcək nəsillərə, illər ötsə də, əsrlər ötsə də bu mahnı Niyaməddin Musayevdə bir möhür kimi qalıb və eyni zamanda Ulu Öndər Heydər Əliyevin də çox sevdiyi bir mahnı idi. Dünya sənin, dünya mənim, dünya heç kimin. Sevə-sevə dinləyəcəyik yenə. İndi dünya Azərbaycanın. Dünya... Nə gözəl, nə gözəl. İşğal olmuş torpaqlar qaytarıldı günü. Ata vəsiyyəti yerinə yetirir. Bəli. Bundan gözəl nə ola bilər? Və mən rica eləyəcəm, səslənsin. Zatən alqışlar da gəldi. Dünya sənin, dünya mənim. Thank you.
Thank you.
al götür hayır oğlu hayalı. Dağda kalıp yol gözleriz Erzurum. Silah götür hayır oğlu hayalı. Dağda kalıp yol gözleriz oğlu ayağa dur, darda kalıp yol gözlüyor Zengezur. Allah koysa şehri Zengezur da alınacak. Elbette. O yollar da çekilecek. Gerbi Zengezur da Allah ve koysa. Ve sizin alınacak. Bu mahnı da ya. Ele hemen neşanda seslenecek. Sözleri Zeyfir Hakan'ın Meriç kızınındır. Eşk olsun. Eşk ve olsun, Allah size can sağlığı versin. Nurlan Namazov'dan bir mahnı da dinleyeceği, daha sonra Anar dostumuz ve Niyamettin Musayev'in gözler ifaları seslenecek. Buyursun Nurlan Namazov. Yaşa benim halim, yaşa.
yaşa, yaşa Azerbaycan. Ölse ya da eğilmez, düşse dara çetine, bu büyükalı halkını kurbanım giretine. Ölse ya da eğilmez, düşse dara çetine, bu büyükalı halkını kurbanım giretine. Azerbaycan eğilmez, Azerbaycan bölünmez. Bir kere kalkan bayrak bir daha yerelmez. Azerbaycan eğilmez, Azerbaycan bölünmez. Bir kere kalkan bayrak bir daha yerelmez. Yaşa, yaşa, yaşa benim halkım. Yaşa, yaşa, yaşa başkomandan kimi emir verdim ki Azerbaycan askeri ileri torpağımızı azat etmeliyiz. İşğala son koymalıyız. İşğalçını cezalandırmalıyız. Tarih yazan serkerde senden ilham güç alır zabit esker sengerde her basur meydanında sen zefer çalan adam Cenab Ali Başkomandan. Şanlı yol, ulu önder yoludur. Senin ordun yenilmez, senin halkın uludur. Yaşasın Azerbaycan, arzun amalın budur. Milyon milyon ağızdan seslenir hayır dua.
şehir sen and içen bayrağa senin azat ettiğin her bir karış durmağa anamız Azerbaycan kavuştu Karabağ'a kalmadı kisasız bir damla tükülen yan anamız Azerbaycan kavuştu Karabağ'a kalmadı kisasız bir damla tükülen yan. Azerbaycan. Karabağ bizimdir, Karabağ Azerbaycan'dır. Teşekkürler ana, teşekkürler. Çok sağ olun minnettar. Çok güzel ifa edemsen. Var ol ve o ister. Niyamettin müəllimin də təbii ki o təbriklər deməyindən sonra bizə nəsə demək düşməz. Çünki ustad öz qiymətini verdi. Buyur, buyur. Mən onu qeyd etmək istərdim ki, bildiyimiz kimi 44 günlük vətən müharibəmizdə qələbəmizə, şanlı qələbəmizə bir çox mahnılar bəstələndi. Və ifa etdiyim Cənab Ali Başkomandan mahnısı da məhz həmin ərəfədə, qələbəmiz ərəfəsində bəstələndi. Mahnının sözləri nəğməkar şairimiz Baba Vəziroğluna aiddir. Musiqisi bəstəsi isə gözəl bəstəkarımız Kamal müəllimə aiddir. Və olsunlar. Sağ olsunlar, belə gözəl bir əsəri ərsəyə gətirdilər. Çox sağ olsun. Sən də gözəl ifa eləmişsən və növbəti bir ifa səslənəcək və biz Niyaməddin müəllimin belə deyək də bugün çox verilişlərə dəvətlidir. Mən bu sözü deyirəm, burada da bir tarixdir və Niyaməddin müəllimin yanında söyləyirəm. Demək, efirə gecikən bizim müğənnilərə aiddir ki, efirə gecikirlər. Bax, bu tarixdir, bunu da belə deyək, kəsib elmi xahiş edirəm yollayarsın. Efirə gecikən müğənnilər, Niyaməddin Musayevin bu sözünü yadınızda saxlayın. Söyləyir ki, heç bir verilişə gecikmək olmaz. Çünki o verilişlə səni dəvət ediblərsə, sənin bir iş birliyin yaranır həmin günü. Və odur ki, o iş birliyini pozmaq olmaz. Ay yubandım, gecikdim, tıxacda qaldım. Xeyr, bugün Niyaməddin Musayev baxmayaraq ki, saat 12-də burada olmalıydı. Səhər tezdən 7-də evdən çıxıb ki, tıxacı nəzərə alsın. Odur ki, ustadın bu sözünü yadda saxlayın. Və cənab prezidentimizə həsr olunan bir mahnı səslənəcək. Nəğməkarım. Bəli, sevə-sevə dinləyəcəyik və Niyaməddin müəllim bugün bir çox verilişlərə dəvətlidir deyə sizi daha sonra yola salacaq. Buyurun.
Teşekkürler. Canlı Karifeş, canlı efsane. Bəli, Niyaməddin Musayev, teşekkürler Niyaməddin müəllim. Allah sizlere ömür versin. Ve bir daha təltif olunmuşsunuz siz bugünlerde. Ümumiyyətlə, mən bir şey söyleyeyim ki, her bir əlamətdar gündə Niyaməddin Musayevin təltif olunması xəbərini biz onsuz da gözləyirik. Çünki bu belə də olmalıdır. Çünki Niyaməddin Musayev möhürü var Azərbaycan incəsənətində, Azərbaycan səhnəsində. Və sevə-sevə yenə sizi dəvət edəcəyi şərəf verərsiniz. Çox sağ olun. Mən də çox qürur duydum ki, bu gözəl gündə dəvət ediniz. Və o təltif olmamda möhtərəm prezidentimizə mən minnətdarlığımı bildirirəm. Təşəkkürlər. Çox sağ olun. Bizlər də gözəl nəğmələr yüklədik. Çox sənətləri də gözəl. Sağ olun. Təşəkkürlər. Hər gün mən təşəkkürlər. Çox sağ olun və digər verilişlər var ki, biz onları da intizarda qoymayaq. Çox sağ olun bir daha. Var olasınız. Bəli, Niyaməddin Musayev bugün şərəf verdi Mikayılla 5 günə. Təşəkkürlər, çox sağ olun. Var olasınız. Bəli, dəyərli tamaşaçılar, biz sizə davam edirik. Dostlar, vaxtımız nə qədər qalıb? Var, vaxtımız varsa, gəlin belə edək. Nurlan Namazovdan növbəti bir ifanı dinləyək. Daha sonra ümumiyyətlə, bugün elə bir ruhda mahnılar səslənir ki, o mahnılar həm bizi, belə deyək, fəxarət hissimizi yeniləyir vətən haqqında, cənab prezidentimiz haqqında, ümumilli lider Heydər Əliyev haqqında olan mahnılar silsiləli şəkildədir və o mahnılardan bir qismini də bugün dəvət etdiyim qonaqlarımız öz avazı ilə bəxş edəcək ki, Nurlan Namazov dinləyəcək hazırda. Buyur, əzim. El bilir ki, sən mənimsən, yurdum, yuvam, məskənimsən, anam, doğma vətənimsən. Ayrılar mı könül candan Azərbaycan, Azərbaycan. Azərbaycan, Azərbaycan, el bilir ki, sən mənimsən.
Ve ben buradan hansı ki bugünlerde təltif olunan bir çox sənət nümayəndələri, görkəmli sənətkarlar var ki, o sənətkarlar sırasında mənim çox hörmət etdiyim şəxsiyyət, bəli, mən o qədər hörmət edirəm Respublikamızın xalq artisti, şərəf və şöhrət ordenli, elə mi? Profesorumuz, mənim dəyərli ustadım, Mənsum İbrahimov, bəli, təltif olundu. Mənim çox dəyərli qardaşım, bizim sənətdə böyük qardaşımız deyirik biz. Təyyar Bayramov, Respublikanın Mühtar Asiyyə. Təyyar müəllim. Prezident mükafatına layiq görülür. Ürəkdən təbrik edirəm. Həm ustadım Mənsum müəllimi, həm Təyyar Bayramovu və Niyaməddin müəllim burada olması da getdi. Şəxsən təbrik edirəm. Efir vasitəsində yenidən təbrik edirəm. Və başqa bir neçə böyük sənətkarlarımız var ki, onlar da təltif ediblər. Hər gün ürəkdən təbrik edirik. Var olsunlar. Var olsunlar. Əlbəttə ki, layiqlidirlər. Çünki bugün belə deyək də Azərbaycan incə sənəti bizdən sonraki gələn gənclər ki var, onlar bir nümunədirlər. Mən böylərdən dönə-dönə üzr istəyirəm. Evladlarıma da tərənnüm eləyirəm və tərənnüm edəcəm də ki, bax bu cür sənətkarlar olub ki, o sənətkarlar Azərbaycan incə sənətinin davamçıları olublar. Mən arzu edirəm ki, təbii ki, bu davamçıların ardı gəlsin və sözsüz ki, bugün də gənc olmalarına baxmayaraq dəvət etdiyim bu özəl gündə, önəmli gündə Azərbaycan üçün, hər bir Azərbaycanlılar üçün önəmli olan bir gündə dəvət etdiyim istər Anar qardaşım olsun, istərsə də Nurlan olsun, onların hər biri var qüvvəsi ilə öz sahələrində Azərbaycançılığı tərənnüm edirlər, Azərbaycan incəsənətini tərənnüm edirlər. Vaxtımız varsa, mən istəyirəm sponsorlar haqqında məlumat verəm. Dəyərli sponsorlarımız haqqında yenə söhbət açmaq istəyirəm ki, ilk öncə Sasna haqqında danışım ki, Sasna bir Azərbaycan brendidir və Sasna şirkətində taxta, laminat, fanera, pol taxtası, eləcə də, belə deyək də, MDF, parket istehsal olunur ki, həm Azərbaycanın bütün bölgələrinə, eyni zamanda xarici ölkələrə də həm topdan, həm də pərakəndə satışı var. 055-244-31-64-070-353-53-27 nömrəsi aktivdir. Digər bir sponsorumuz da, digər sponsorumuz, bəli, mən məlumat verəcəm, daha sonra davam edəcəyik ki, digər sponsorumuz Digital Home-dur ki, Digital Home-la əlaqə saxlamaq istəyirsinizsə, Ulduz 3311-055-252-3311 nömrəsi aktivdir, əlaqə saxlayın. Mağazalarının açılışı olub Digital Home-un ki, ilk öncə Ağdaşda, daha sonra Şəkidə, Ucada və irəliyən günlərdə də digər bölgələrimizdə sizləri salamlayacaq Digital Home olaraq. Digər bir sponsorumuz isə Yovşan Klinikasıdır ki, Yovşan Klinikasında yenilik var, mən istəyirəm görüntüləri izləyək. Yovşan Klinikası, öncə onu söyleyeyim ki, biləsi var, Şəhər Heydər Əliyev Prospekti 3-3 ünvanında yerləşir ki, yalnız Yovşan Klinikasında ən yüksək səviyyəli Olympus 170 aparatı ilə unikal gastrokolon əməliyyatı, yəni mədə və bağırsağın bütün şöbələrinə zondla baxmaq var ki, həkim gastroenteroloq Rəşad Xamedov uzun illər Türkiyənin Gülhani Hərbi Tibbi Akademiyasında çalışmış uzmandır ki, hazırda Yovşan Klinikasındadır, olmasın dərd açar, amma insanlar yaşayırıqsa sağlamlığımızın qayğısına qalmalıyıq, əlaqə saxlayın. Başda terapev Xoşbəxt Xanım Ağayeva olmaqla bütün personala təşəkkürlərimizi bildiririk və mən Mikailin adından Yovşan Klinikasında yaxınlaşanlara xüsusi endirimlər var. Onu mütləq bilin, əziz cənublular. Bəli, davam edəcəyik. Bu məqamda, belə deyək, mən bir təşəkkürümü də bildirim. Bizim divan kreslomuz Butasofa divan kreslo fabrikindən təqdim olunur ki, Butasofa divan kreslo fabrikində, belə deyək, həm satış var, həm sifariş var ki, 077, eləcə də 070-717-1119 nömrəsi aktivdir. Mən Mikailin adından zəng edənlərə xüsusi endirimlər olacaq. Divan, kresto, yəni mebellərlə bağlı müraciət edin. Təşəkkürlərimiz bu qədər və növbəti bir ifanı dinləmək istəyirik bizim anarımızdan. Anar, növbəti bir ifa. Aha, gəlin belə edək, dinləyək, daha sonra açıqlama verərik.
tek anırıq, yerdə cənnət sanırıq. Sənsiz ərzi dalırıq, gülşənimiz qanımız. Yaşını itirmisən, dahilər yetirmisən. Bizə hür gətirmisən, güvəncimiz sanımız. Azərbaycanımız əbədi şərafətsən, misilsiz əmanətsən. Yaşa topla qüdrətsən, vətənimiz canımız. Əbədi şərafətsən, misilsiz əmanətsən. Yaşa topla qüdrətsən, ey Azərbaycanımız. Sən ülvilik zirvəsisən, ərənlər köhbəsisən, kökümüz ad sanımız. Yaşını itirmisən, dahilər yetirmisən. Bizə hür gətirmisən, güvəncimiz sanımız. Azərbaycanımız əbədi şərafətsən, misilsiz əmanətsən. Yaşa topla qüdrətsən, vətənimiz canımız. Əbədi şərafətsən, misilsiz əmanətsən. Yaşa topla qüdrətsən, ey Azərbaycanımız. Teşekkürler, anam teşekkürler. Ben isterdim ki bu mahnı hakkında da öz açıklama verirsen. Çünkü ben əbəs yere söylemedim ki bir son mahnıların müəllifi elə özünsən. Çok sağ olun. Bu mahnı hakkında da. Bu mahnı ancaq mənim deyil. Bu mahnını istərdim, qeyd edin. Bu mahnı çok güzel bəstəkarımız, xalqımızın sevimlisi Eldar Mansurov bəstəsidir. Azərbaycanımız. Bəli, görkəmli bəstəkarımız. Bəli, sözleri gözəl şairimiz Fikrət Əskərova aiddir. Bu da bizim qələbəmizə həsr olunan gözəl bəstələrdir. Qələbə ruhunda olan. Bəli, bəli. Marşdır, mən deyərim. Bəli, marşdır. Elə Eldar müəllim məsləhət gördü ki, Anar, bunu sənin səsində görürəm və məsləhət olundur. Bəli, mən buradan təşəkkürümü bildirəm Eldar müəllim. Allah Taala can sağlığı versin. Amin. Gözəl bəstəkarımıza var olsunlar. Və belə deyim, bayatılar yəni bütün dünyaya səs salıb. Bəli, bəli. Yəni o bəstələr ki var. Mən belə deyim, o qədər çox sevdim Anarın o sözünü ki, dedi ki, belə mən o Üzeyir Acıbəyov, belə deyək də Sultan və digərləri var ki, Qara Qarayev var, Fikrət Əmirov var. Yəni bu adları bilən adam, özü təbii ki, belə deyək də kifayət qədər peşəkar bir bəstələri var, mən dinləyirəm, bilirəm, amma belə deyək də yenə də özü etiraf edir ki, bax, o klassiklər ki var, eyni zamanda belə deyək də, Seyri Çağdaş Azərbaycanımızda da kifayət qədər peşəkar bəstəkarlar var ki, mən deyərdim ki, belə deyək, bir nümunə oldu sənin sözün. Yoxsa ki, bir də baxırsan ki, birdən belə iki mahnı ya üç mahnı plagiat olsa da belə deyil ki, mənim mahnımdır, mənim bəstəmdir daha doğrusu. Şəhət, bir məsələn də mən qeyd edeyim. Bax, ana qardaşım günü gözəl vətənpərvər mahnılar oxuyur. Müğənnilərə, bu gün nəsənə nə qədər adamlara zəng elədik, heç kimlə vətənpərvər olmadı. Eynən, bax, ən böyük problem. Zaten sözün qüvvətlidir, mən belə deyək, sözünə qüvvət demirəm, amma müdaxilə eləyirəm ki, Nurlanla mən belə deyək, dünən zəng etdik sənətçilərimizə, dedik ki, elə bugün səhərdə
ki, yəni hansı mahnılarınız var vətənpərvər ruhda? Çünki irəliyən günlərdə Respublika günümüz var. Eyni zamanda iyunun 15-i qurtuluş günü. Yəni bu əlamətdar günlərə görə olan istəyirik ki, yəni qonaqlar dəvət edək, amma gənc ifaçılardan, söhbət gənc ifaçılardan gedir ki, heç birinin belə deyə zəng etdiklərimizdə əksəriyyətində vətənpərvər ruhda olan mahnılar yoxdur və deyəndə də deyirlər ki, yazdıracaq. Bəs nə vaxt, nə zaman? Yəni bu əslində lazımdır. Çünki repertuara belə deyək də indi bildiyimiz o daha dəvdə olan 6-8-lik olan mahnılar, amma mütləq şəkildə vətənpərvər ruhda olan şərtdir. Azərbaycanımızı bəli şərtdir. Tərənnüm eləyən mahnılar mütləq olmalıdır. Mən bütün musiqi cavan üzr istəyirəm onlar dönə-dönə cavan xanəndələrimizdən, gənc estrada ifaçılarımızdan xahiş edirəm. Vətənpərvər mövzuya müraciət eləsinlər. Bu çox vacibdir, çox. Yəni bəli, dünyanın istənilən bir ölkəsinə getsək də mən dəfələrlə səfərlərdə vallahi oxumuşam. Vətənpərvər mövzu oxuyanda bu başqa bir hissdir, başqa bir gözəllikdir. Və bu gün yəni xüsusi bir ahəng yaranır bəli, da, bəli. Bəli, insanlarda tamam başqa bir görüntü yaranır. Mən deyərdim ki, musiqi, mədəniyyət, incəsənət ölkənin hətta gələcəyini formalaşdıran amillərdən biridir. Bu səbəbdən də biz məhz gənclərdə vətənpərvərlik ruhunu oyatmaq məqsədi ilə də bu ifaları etməliyik. Qoy gənc nəsil vətənpərvər ruhda zaten belədirlər. Zaten belədirlər, amma yenə də borcumuzdur. Yox, yəni bizim deyəndə ki, yəni mən sənətçiləri nəzərdə tuturam, yəni səhnədə olanları, bizim borcumuzdur ki, bu cür mahnıları tərənnüm eləyək. Bu bəllidir. Düzgün söyləyirsiniz. Düzgün söyləyirsiniz ki, o vətənpərvər ruhda olduğumuzu, necə əzmdə olduğumuzu istər birinci, istərsə ikinci vətən müharibəsində bunu hər kəs gördü, birliyimizi gördü. Amma bizim öhdəmizə düşən bax bu cür mahnılara tərənnüm etməkdir. Bir haşiyə çıxmaq istərdim. Mükəmməl müəllim, mən musiqiçi ailəsində böyümüşəm. Atam qarmon ifaçısı olub İlham müəllim. İlk müəllimim də elə atam olub. Buradan da salamlayıram atamı. Can sağlığı. Allah ömür versin. Sağ olun. Allah bütün valideynlərə can sağlığı versin. Dünyası dəyişənlərə yeri behişt olsun. Amin. Mən kiçik yaşlarımdan musiqi ilə məşğul olmuşam. Toyxanalara da getmişəm. Amma heç bir zaman inandırım sizi toyxananı efirə daşımamışam. Əhsən. Heç bir zaman. Çalışmışam öz gözəl musiqilərimiz, xal mahnılarımız, bəstəkar mahnılarımız var ki, biz bunları təbliğ etməliyik. Bu bizim borcumuzdur. Toyxana mahnılardır ilə toyxana da gözəldir. Amma və orada gözəldir, yerində gözəldir. Yerində gözəldir. Əlbəttə ki, görürük də artıq nə hala gəlir, çıxır yəni. Amma yenə də bir sənətçi olaraq biz özümüzə borc bilirik. Elə bu yolda da inşallah bacardığımıza edəcəyik. Bəli, bacardığımızı eləyirik və çalışırıq ki, bacardığımızdan daha artığını da göstərək, daha artığını da eləyək ki, etməliyik də, bu bizim borcumuzdur da. Bizdən sonra gələn nəsil bu mahnıları yaşatsın deyə, oxusunlar deyə, biz bunları etməliyik. Vətən müharibəsi zamanı, mən yadıma gəlir, ikinci vətən müharibəsi zamanı, yəni 44 günlük müharibə zamanı, mən digər televiziyadaydım və gecə özüm araşdırırdım ki, zaten vətənpərvər ruhda olan şeirləri bilirəm, yəni bir çoxlarını bilirəm, amma daha çox oxuyurdum, daha çox istəyirdim onu tərənnüm eləyəm ki, onu efirdə söyləyəm ki, bu da mənim vuruşmağımdır. Bu da mənim mübarizəmdir. Nurlan dəfələrlə onda anar işləri çox idi deyə, yəni onda görüşmədi, yəni bu günə qismət imiş. Nurlanı dəfələrlə demək olar ki, hər həftə dəvət edirdim o vətənpərvər ruhda olan mahnılar, digər sənəsi dostlarımızı da. Var olsun Azərbaycanımız, var olsun layiqli sənətkarlar ki, layiqincə bugün Azərbaycan incəsənətini tərənnüm eləyir və biz də baralarımızı aşılayırıq. Valla, qürurlu xalqıq yenə də bütün dünyaya Azərbaycan xalqı öz əzmini, birliyini göstərdi. Ali Başkomandanın ətrafında biz bir yumruq kimi birləşdik və bizim musiqimiz də dünyada ən gözəl musiqidir və bizim xalq çox istedadlıdır. Valla, biz çox, çox. Əcnəbi mahnıları çox rahatlıqla oxuya bilirik. Mənimsəyirik. O da bizim xüsusi istedadımız. Heç bir əcnəbi vətəndaş bizim muğamımızı ifa çətin, edə bilmək etsə də, bəli. Bilirsiniz, o damardan axan qan, yəni biz onun ruhunu bilirik. Azərbaycan qalıbardır, bəli. Və bir, üzr istəyirəm, dönədirəm. Mən sözünüzə qüvvət bir məsələni qeyd edeyim. Mən Argentinada səfərdədik biz, yəni əcnəbdən söhbət açıldı. Mən muğam ifa edirdim, valla mən onların ağlamağını gördüm orada. Ona görə də musiqinin dili yoxdur, muğamdakı biz bacarırıq. Reklamlar, reklamlardan sonra görüşürük. Baxın, qısa araya keçmədən öncə yaxşı vurğuladı Nurlan Namazov ki,
belediye muğam ifa edildi. Hansı ülkeydi? Arjantina'da olmuş. Arjantina'da. O belediye o avaza çövrəlir. O belediyede o yanıqlığa muğamın özündə, yəni seycatda da, muğamda da bunların hər birində var və belediye. Sən bizim qəzəlləri də başa düşmürlər, amma o belə maraqlı sözü də, yəni bu tərcümə eləyib oxumursan ki, yəni öz bildiyin kimi oxuyursan, ifa edirsən və belə deyək, bir millətin xarakterini tanımaq istəyirsənsə onun musiqisinə qulaq as. Bəli. Milləti yaxından tanımaq istəyir. Var olsun Azərbaycanımız. Bəli. Çünki bizim muğamımız da, seygahımız da, xalq mahnıları da, o bizim belə deyək, istər aşıqlıq sənətində də var. Ozandan aşığa, qopuzdan saza gələn bir yolun tarix davamçıları var ki, bugünləri belə o dastanları çatdırmaq. O da belə deyək. Buyur, buyur. Onlar bir irad kimi bildirim. De. Yəni buradan sözüm ola bilsin. Səhv anlaşılmasın. Bizim musiqimiz çox zəngindir. Mədəniyyətimiz çox böyükdür. Amma bəzi ifaçılar belə söz işlədirlər ki, biz kütlənin buna tələbatı var deyərək bayağı mahnılar oxuyurlar. İnandırım sizi, biz düzgünü təbliğ etsək, öz musiqimizi, kökümüzü oxusaq, biz yaxşını təbliğ etsək, onu dinləyəcək, onu dinləyəcək. Biz nəyi aşılıyırsa, onu dinləyəcək. Onun da bəhrəsini görürük və həmin ifaçılar müəyyən kütləni topluyurlar. Mən o kütləyə savadsız kütlə deyərdim. Yəni, təbiidir ki, hər bir kəs konservatoriya bitirə bilməz, musiqi təhsil ola bilməz. Peşəkar olaraq musiqini bilməz. Ancaq həmin insanların günahı yoxdur. Onlar saf insanlardır, onları aldatmaq olmaz. Yəni, öz maddi maraqları naminə müəyyən kütləni əldə edib, sonra da xalqın adından danışırlar ki, xalq məni sevir. Vallahi xalqın bir nümayəndəsi olaraq mən elə bir musiqi eşidəndə dəhşətə gəlirəm. Çox pis olurum, çünki mən özüm ali təhsil almışam. Bəs necə biz öz hardasa günah edirlər. Yəni maddi maraqlar naminə Azərbaycan musiqisinə böyük zərərlər gətirirlər. Biz çalışaq, mən xahiş edirəm, efirdən də səslənirəm həmin ifaçılara. Qoy maddi imkanlarımız bir o qədər olmasın, amma biz düzgün musiqini, əsl musiqimizi tərənnüm edək. Və mən də hər dəfə söyləyirəm, bizim belə deyək də televiziyada çalışan məndən uzun illərdə çalışır Elvin Kərimov. Elvin Kərimov da musiqi məktəbində dərs deyir, yəni əlavə olaraq. Və Elvin özü də bilir ki, nə olursa olsun, Elvin də məndə maddiyyatın ardınca qaçmamışıq. Qaçmarıq da. Yəni bu günləri əgər sənət yoxdursa, o sənət olmayan yerə getmərik. Nə qədər də maliyyə olsa belə, məni tanıyanlar bilirlər və Elvin də daha yaxşı bilir. Ona görə də bir daha vurğulayıram ki, var olun, sağ olun ki, bax bu cür belə deyək də sənəti layiqli davam etdirirsiniz. Və dediyin kimi, Anar, biz arxada deyil, qabaqla lokomotiv obrazını oynayırıq, ardımızca gətirməliyik. Biz nəyi tərənnüm eləyiriksə, tamaşaçı da ona baxacaq. Yaxşını tərənnüm elə, qoy yaxşını görsünlər. Və yaxşı mahnılardan biri də Nurlan Namazovun ifasında hazırda səslənəcək, dinləyəcəyik. Buyur əzim. Saçırsan mənim nurlu cəhərim sarsılmaz bir növrəli doğma Azərbaycanım sarsılmaz bir növrəli canım Azərbaycanım vətənim nə gözəldir, gözəldir Sən salmısan cahana
şöhretim, şanım. Adım diller ezberi, canım Azerbaycanım. Adım diller ezberi, doğma Azerbaycanımızı vesf eden mahnılardan biri. Bu mahnı da rahmetli Tahir Məlim, Tahir Əkbərə aiddir. Allah rahmet eləsin. Allah rahmet eləsin. Qismət olmadı sağlığında halallıq almaq. Düzdür, danışmışdıq bu barədə. Elə mi? Hə, Allah rahmet eləsin. Məkanı cənnət olsun. Amin, amin. Və belə deyək, yeniliklər mən istəyirəm. Yeniliklər haqqında da danışaq. Daha sonra digər ifalara keçid alacaq. Nurlan, səfərlər və yaxud da yeni mahnılar, mən bilirəm ki, iş birliklərin də olur sənin digər sənətçilərimizdən. Yeni mahnı Niyaməddin müəllimin repertuarından icazəsini almışam. İFL-in artıq hazırdır, gözlərin mahnısı. Hə, elə bilim, indi almışam icazəsini. Yox, yox, artıq görüşüb icazəsini almışıq. Elə bu gün də sizin yanınızda, yəni bir dəfə icazə verir ki, mənim bütün mahnılarımı İFA ilə Allah can sağlığı versin. Amin. İnşallah böyük sənətkarımız. Valla, düzünü deyim, hər sənətkar belə izin vermir ifa eləməyə. Yəni, biz bunun şahidi oluruq. Heç olub mu ki, zəng eləmsən və o qədər icazə verir? Verməyiblər, yox, verməyiblər ki, mənim ifama toxunma. Amma Niyaməddin müəllimə bir kəlmə zəng elədim ki, icazə verərsinizmi bu mahnını ifa eləyim? Dedi, mənim bütün mahnılarım qurbandı sizə. Mən sizi, var olsun. Bəli, əlbəttə var olsun. Mən sizi izləyirəm, gənclərə dəstək olmaq lazımdır. Yəni, belə sənətkarlarımız var olsun inşallah. Yəni, mən də söz vermişəm, sizin mahnıları yaşadacağam. Anarın yeniliklərindən. Yeni bir mahnı üzərində çalışıram. Yeni bəstəm inşallah bu yaxın günlərdə ərsəyə gələcək. Onlardan birini artıq hazırdır. Bugün vaxt çatsa onu təqdim edərəm. İnşallah. Bugün, ekskluziv olaraq. Ekskluziv, bəli, sizin verişdə. Və mən fürsətdən istifadə edirəm, sizə təşəkkür bildirirəm. Belə gözəl veriliş hazırlamışsınız. Çox sağ olun, maarifləndirici. Və burada gözəl insanları dəvət etmişsiniz. Həm Niyaməddin müəllim, həm gözəl dəyərli Nurlan qardaşım. Və sağ olun, nə qədər bu kimi verilişlər olsa, o qədər bizim incəsənətimizin xeyrinədir. Çox sağ olun. Bugün də o mahnının qədər adı nədir? Yəni, ekskluziv olan, mən çox o, belə deyir, vətən mahnı haqqında bir mahnı olacaq. Çox güman ki, adı da vətən olacaq. Vətən? Vətən adlanacaq. Yəni, bugün səslənə bilərmi? Bugün yox, bugün hazır deyil. Bugün amma, dediyim kimi, yeni bir mahnı ekskluziv olaraq səslənəcək. Azərbaycan əsgəri adlı bir mahnıdır. Mən onu bütün əsgərlərimizə, igid, cəsur əsgərlərimizə həsr edirəm. Qarabağda bizim bayrağımızı dalğalandıran, təbii ki, başda bizim Ali Başkomandanımız, sərkərdəmiz olmaqla bütün ordumuza
əskərlərimizə şamil olur bu mahnı. Mahnının sözləri Xankişi Bəxtiyara aiddir. Buradan da can sağlığı arzu edirəm gözəl şairimizə. Azərbaycan Dövlət Pedagoji Universitetinin müəllimidir, ziyalımızdır. İnşallah vaxt çatarsa onu da bugün səsləndirəcəyik. Azərbaycan əskəri, elədirmi? Vaxtımız var mı Azərbaycan əskəri? Hazırda qısa reklam fasiləmiz olacaq. Reklamlardan sonra dinləyəcəyik və mən bu məqamda saz düzümə görə də dərin təşəkkürlərimi bildirmək istəyirəm Sulduz İmanlıya. Bəli, Sulduz İmanlı elə hər səhər olduğu kimi bu gün də belə də düz xaza düşdü, amma hər səhər biz də bərabər verişdən sonra gedəcəyik. İnşallah gedəcəyik. Çalışdığı ünvan Azalı metro stansiyasının yanında tenis akademiyasının yaxınlığında olan Platin studiyadır ki, və 055-213-1915 nömrəsi aktivdir, əlaqə saxlayın. Təşəkkürlər Sulduz İmanlıya söyləyirik və təbii ki, irəliyən dəqiqələrdə yenə vətənpərvər ruhda olan Azərbaycan əskəri və digər mahnılar ki var, vaxtımız çatdığı qədər o mahnıların hər birini dinləyəcəyik. Təşəkkürlər və bu sırada onu da söyləyim ki, hər zaman olduğu kimi tamaşaçılarımız 052-291-4242 nömrəsində bayaqdan göz gəzdirəm ifalar zamanı ki, ara sıra yazan tamaşaçılarımız yalnız və yalnız bugünə görə çox sevinirlər və bayramımız mübarək olsun deyirlər. Eyni zamanda bax, elə bir SMS-i oxuyum və bu günləri də bir önəmli günlərdən biridir bir tamaşaçımız üçün. Yazır ki, salam Mikail qardaş, sizləri Tovuzdan salamlayırıq. Mənim oğlumun 21 yaşı olub, təbrik edir atası, anası, qardaşı Qeyrət, Məqsəd. Sizləri də təbrik edin, biz də öz halımızdan təbrik edirik. Bərdədən də yazırlar ki, babam yox, bu digər SMS-də digərini oxuyum. Bərdədən salamlayırlar, təbrik edirlər. Sizləri var olsunlar. Bərdənin bu Əhmətli kəndindən baxırlar, var olsunlar. Bütün Bərdəyəlini salamlayırıq. Və yazırlar, babam Rəşidin bir əsri, yəni 100 yaşı tamam olub. Başda atam Səfxan olmaqla bütün Qurbanovlar sülaləsi adından həm 9 may qələbə, həm də 100 yaşını təbrik edirik. Bu bizim Elxanın təbrikidir. Bizim Elxan bilirsiniz hansı Elxandır? Sevimli şov verişində irəlidə əyləşirdi. Belə möhkəm də əl çalırdı. O Elxan, Allah Elxan sənin canını sağ eləsin və Allah atana ömür versin. Biz bir neçə gün bundan öncə də telefondan danışmışıq. Təbrik edirəm və reklamlardan sonra yenə buradayıq. Bəli, qısa aradan sonra yenə buradayıq. Vaxtımızı söyləyin siz mənə. Aydındır. Mən təşəkkürümü bildirirəm. Bugün zaten biraz bundan öncə yola saldı digər proqramlara. Çünki bugün önəmli bir gündə Niyaməddin Musayevə tələbat var ki, digər proqramlarda da iştirak etsinlər. Və mənim dəyərli dostlarım Anar da, Nurlan da bugün belə deyək də o qədər zövq aldım onların ifasından. Mən bunu tamaşaçılar adına bir daha söyləyirəm. Nurlan hər zaman mənim verişimdə olub. Təşəkkürlər gəldiyin üçün. Eləcə də Anarla ilk dəfədir buradayıq. Amma valla, yəni 2 saat boyunca elə söhbət elədik. Elə bildim ki, bir 20 ildir bir-birimizdən tanışıq. İnşallah yenə sevə-sevə dəvət edəcəyik. Gələrsən. Nəinki özəl günlərdə, belə sıradan olan günlərdə də o gözəl mahnılarını bəxş edəyəsən. Təşəkkürlər və sonda Anarın Azərbaycan əskəri mahnısı ilə yekunlaşdıracağıq. Sağ olun, bayramımız mübarək. Azərbaycan əskəri, ən igid əskər. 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 Göz verib işıq verməyən Azərbaycan əskəri ən igid əskər.
mümkün olmayanı mümkün eyleyen Azerbaycan əsgəri en iyi əsgər Düşmənlərin dərsin verib bacalan Dünyanın gözündə göyə ucalan Bayrağını xan kəndində ucaldan Azərbaycan əsgəri ən igid əsgər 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 Neçə-neçə igid qəhrəmanı var Kökütür, köküdür, təmiz qanı var İlham kimi igid komandanı var Azərbaycan əsgəri ən igid əsgər Hər biri Koroğlu igid qəhrəman Sizlərlə təxr edir can Azərbaycan Yazılacaq sizə hələ çox dastan Azərbaycan əsgəri ən igid əsgər Hər biri Koroğlu igid qəhrəman Sizlərlə təxr edir can Azərbaycan Yazılacaq sizə hələ çox dastan Azərbaycan əsgəri ən igid əsgər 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 Xoş keçən ömrü Bizə bəxş etdilər Xoş keçən ömrü Azərbaycan əsgəri Ən igid əsgər Bilməz nə istini Nə də soyuğu Atəşi sərrastır Vurur onluğu Hər an yerindədir Dəmir yumruğu Azərbaycan əsgəri Ən igid əsgər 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 5 gün Mikayılla verilişini Sosuna istehsal toptan satış qapalı səhmdar cəmiyyəti Digital Home Və Yovşan Klinikasının sponsorluğu ilə izlədiniz.